Azərbaycan musiqi sənətində əvəz olunmaz simalarımız çox olub və indi də var. Onlar da çoxu tək musiqi deyil, həm də kinoya öz töhfələrini veriblər. Aramızda olmayan və bugün də səhnədə parıldayan müğənnilərimizin kino obrazları haqqında söhbət edəcəyik. Görüş yerindəsiz, xoş gəlmisiniz. Senin benden tamamıyla incimeye hakkın var. Hatta benden küse de bilersen. Ben başa düşürüm. Lakin senden çok hoş ederim ki bu hakta fikirleşesin. Ben daha ne hakta fikirleşeyim? Profesör Recep da senin kansesindeydi. O değil ki vaktiyle benim bağımda okuyan bu oğlandan esil hanende çıkabilirdi. Esil hanende daha senin kimi... Ha, ne için demişsin? Yoksa korkusun hatırıma da ya. Başa düşürem. Moskvada Yusuf'la böyle artistlere kulağı atmış sana. Ben neyim ki? Boş boş danışma. Bu etmez bize kızlar senin başını cicelendirir. Bu ne rahimsizliğiydi cemaat? Bu ne musibetti? İnsaniyet vardı bizde. İnsanperverliği vardı. İnsaf, mürüvvet vardı bizde. Ah, neye göre kesirsiz ömrünü bu yazık, bu bedbaht cavanların? Neye göre? Nağılda, dastanda, eşk deyip eşk eşidir siz. Ama bu iki gencin birbirine könül bağlamağını kabahat sayırsız. Geldiğinizden hiç haberim olmadı. Tələsi iş dalıca gedirdim. Səni burada görüb, tək tənha qoyub getmək istəmədim. Nə olacaq, hər tərəf adamdır. Vallah gəlin xanım, aşıqam sizdəki təmiz ürəyə. Qaraşın baxdı var ki, sizin kimi qıza rast gəlib. Başqası gündə 100 dəfə ayağından öpərdi. Kəndə gedirsən, səfara bilərəm. Yox, yox, yolunuzdan qalmayın. Yol deyəndə ki, fermaya dəyib, kəndə qayıtmalıyam. Fermaya? Hə? Deməli, siz yaylağa gedirsiniz. Bəli, yaylağa. Gedirsən? Sözün düzü, mən indiyədəki yaylaq alaçıq görməmişəm. Yox, həşi, bu lap qiyamət oldu ki. Əyləş, Maya xanım, əyləş. Yox, yox, səziyyət olar. Köhlən adın belində, göy yaylaqlara, güllü şəhli uca dağlara qalxmaqdan ləzzətli şey olarmı? Əyləş, Maya xanım, əyləş. Yox, axı, mən... Gözəl, səfalı yerlər görəcəksən. Nə var ki, axşamacan qayıdırıq, əyləş, sən mənim canım əyləş. Nə var da yox? Dünən möhkəm yağış yağırdı. Boyunları qurt dərəsindən indirəndə dördünü, beşini sel apardı. Getdi İdayət müəllimin yanına. O əjdaha! Dedim, ay İdayət. O əjdaha! Xaricizə yenə peyda olub. Nə əjdaha, nə danışırsan? Qəzətlər də yazır. Deyirlər gözü ilə görənlər də var. Eşitməmsən, göldə yaşayır. Çox qəribədir. Doğrudan da o əjdahadan xaricdə varsa, bəs o əjdahadan niyə bizdə yoxdur? Heç əjdahanın yeri deyil. Bəli, tək səsləri ilə deyil, səhnəni tək səslə bəzəmirlər. Eyni zamanda həm də söylədiyim kimi kino obrazlar, gözəl kino obrazlar, yaradan müğənnilərimiz. Bugün onlar həm studiyadadırlar. Mən çox böyük məmuniyyətlə onları təqdim etmək istərdim. Ehtiyac yoxdur, amma yenə də yəqin ki, tamaşaçılarımız artıq görürlər. Respublika Xalq Artisti Flora Kərimova. Respublikanın Xalq Artisti İlqar Muradov. Turan Beynəlxalq Festivalının qalibi. Və gözəl müğənnimiz Nərmin Kərimbəyova. Əməkdar incəsənət xadimi Aydın Kazımzadə. Xoş gəlmişsiniz və icazə versəydiniz, tarixə bir ekskurs eləyərdik, tarixə nəzər salardıq. Aydın müəllimdən söhbətimizə başlayaq. Aydın müəllim, biz bir tamaşaçı olaraq, əgər kinoda müğənnilərin yaratdığı obrazları danışırıqsa, niyəsə ilk növbədə elə burada bu kolajda da gördünüz ki, Bəxtiyar filmi yada düşür, Aşım Allan filmi yada düşür. Amma bildiyim qədər, hətta səssiz kinoda belə müğənnilərin ifaları var idi. Düz deyirəmi, yoxsa... Düzdür, düzdür. Ümumiyyətlə, keçmişi yada salmadan bugünkü günü şərh eləmək belə çətin olur. Ona görə düz buyurursan,
Kimler var idi o sessiz günler? Sessiz kino hamı bilir ki 1898'di. Azerbaycan'da kinonun yarandığı gün 1898. Avgustun ikisi kinonun tarihi sessiz filmlerinden başlayıb. Sonradan ses gelib, sonradan bədii filmler çekilib. Deməli Neft Milyonlar Səltənətində bizdə belə bir film olub. Çox təəssüf ki qalmayıb. Amma onun harda niyə görə biz 1915-ci ildi bu. Niyə görə biz bunu götürürük? Çünki Axundzadə adına kitabxanada nadir nüsxələr şöbəsi var. Maraqlansız orada gedib prospekt görə bilərsiniz. Prospekt həsr olundu Neft və Milyonlar Səltənətində filminə. 1915-ci ildə o yazılı bu prospekt. Onun bir nüsxəsi orada var. Orada şəkillər də var, hər şey var. Orada biz kimləri görürük? Misal üçün, həmən filmdə. Cabbar Qaryağdıoğlu. Filmdə çəkiliblər. Qurban Pirimov, Tar. Sonra Məşədi Qulu, Kamançaçı. Yəni, o toy səhnəsi var orada. Toy səhnəsində bunlar, deməli, iştirak ediblər. Sonradan bu film ekranlarda göstəriləndə, həmən bu heyət, deməli, o ekranın altında oturub, üçlük başlayıblar oxumağa, çalmağa, o həmən hadisələri... Canlandırmağa. Hə, canlandırmağa. O, ümumiyyətlə, xaricdə bu piyanina çalanlar olublar. Səsiz filmlər adətən, bəli, müşahid edirlər. Tapyor deyirlər, tapyor. Amma bizdə bu üçlük olub, tapyor da olub bizdə, filmlərdə olub. Qoymublar ki, səssiz olsun tamam. Kinoteatrlarda, hə, ağa? Kinoteatrlarda, bəli. Sonra Arşın Malalan. Arşın Malalan bizdə yadınızda saxlayın, Azərbaycanda 3 dəfə çəkilib. 3 dəfə. Bir dəfə də Amerikada ermənilər çəkiblər, oğrayıblar bizdən. Onlar çəkiblər. Bu Arşın Malalan 16-cı ildə yenidən burada biz görürük Cabbar Qaryağdıoğlu'nu. Əskər rolunda Hüseyin Qulu Sarabskını, müğənni və aktorluq eləyib. Bəli, o cümlədən Cabbar Qaryağdıoğlu da. Həmən bu filmdə də oturublar, ekranda gedir Arşın Malalan, amma Cabbar Qaryağdıoğlu o aryaları oxuyur. Çox qəribədir ki, Aydın müəllim, siz indi onu danışdıqca, siz deyirsiniz ki, bütün dünyada tapyor deyirlər də, sadəcə olaraq bir rayəldə, piyaninədə ifaydı. Burada əməli başda səsləndirmə gedib. Təsəvvür edin ki, yəni o ifalar gedir. İfalar gedir. Yəni o filmə dönmək olar ki, tam bir bədii bir film kimi, səsli bir film kimi baxıblar. Bəli, bəli, axıra qədər, özü axıra qədər oturub bunları. Bunları mənə kim danışıb? Məmməd Əlili, hansı ki 15-ci ildə həmən filmdə özü iştirak edib. Sonra Bakılılar filmi olub, belə bir film 38-ci ildə çəkilib Bakıda. Tarixi inqilabi filmdir. Biz burada görürük Bülbülü, sonra Zülfü Adıgözəlovu. Tarda da çalır, yəni də Qurban Pirimov. Özə bunlar xalq mahnılarını oxuyurlar. Bakılılar filmində, 38-ci ildə. Bu çox maraqlı şeydir. Özə var ya, bizdə bir film var. Bəli, o film əslində Azərbaycan televiziyası nümayişini də elətdirib və bizdə gedib o. Vaxtı ilə gedib, indi daim eləmirlər nə var, tarixi inqilabıdır. Amma məhər yəri göstərmək lazımdır. Bunlar tariximizdir də bizim də, bu dövrdür də. Səbuğu filmi, misal üçün Hüseyin Qulu Sarabski artıq Aşıq Səttarın öz rolunda oynayır orada. Sara Qədimova, kino çəkilib. Bunu heç kim bilmir. Mən özüm də bilmirdim. Təsadüfən. Hansı filmdə oynayıb? Siz bilirdiniz. Yox, bilmirəm. Yox, yox, heç kim bilmir. Bunu heç kim bilmir. Özü də danışmırdı. Yox, özü danışır. Məni gördü, sonra bir yubiley var idi. Orada gördü, qeyd ki, aydın, sən bunu haradan tapmışsan belə. Mən deyir, həmişə fikirləşirdim ki, mənim bir dənə rolum var da, o yoxdur axı. Bu sənədli filmdir, Qayğı. 43-cü ildə çəkilib bu. Deməli, Qayğı nədir? Əskərlər, evlərdən gedib kişilər, qadınlar qalıb, uşaqlar qalıb, hökumət bunlara kömək eləyir. Və bu kömək eləyən onlardan biri də Sara adında balıqçıdır. Hələ öz adını qoyublar, Sara xamın. Deməli, bu balıqçıdır, vətəqədə işləyir, torları düzəldə-düzəldə mahnı oxuyur bu. Özü də roldadır ya. Və mən də fikirləşirəm, demə olam, bu ses mənə tanış gəlir, amma bu kim deyə belə? Sonra gedib onu bir-iki nəfəri göstərənindən sonra qeydilər, bu Sara Qədimova deyək.
Görün necə faklar var, necə bizdə doğrudan da görsəm, peşəkar sənətkarlarımız var idi ki, tək səhnədə deyil, eyni zamanda həm də kinoda da. Kinoda da aktrisa kimi oynayıb, bu. Həqiqətən gözəl aktrisa. Adım, gəlin belə eləyək də, biz kino tarixinə yavaş-yavaş hər kəs söhbət elədi ki, arada bir ekskurs eləyərik. Sadəcə olaraq kinodan danışıq axı. Ona görə bir kinodan bir fragmenti də baxaq. Biraz əvvəl mən söylədiyim kimi, biz nədənsə bir tamaşaçı olaraq Arşın Mallanı birinci xatırlayırıq da, ilk sanki 45-ci ildə. Bəli, bəli, həmin Arşın Mallanı. Siz dediniz ki, 3 dəfə çəkilib Arşın Mallanı. Mən əlavə eləmək istəyərdim ki, həmin Arşın Mallanından sonra 45-ci ildə çəkilən, hətta Çində belə, o Çin versiyası çəkilibdi həmin o filmin. Çünki film o qədər məşhur olub ki, haradasa bir 70 dilə tərcümə olunub və hər bir, deyək ki, millətə öz belə təsirini bağışlayıb. Həmin filmdən bir fraqmenti izləyək. Orada Rəşid Behbudovun ilk roludur və gözəl sənətkarımız Lütfəli Abdullayevın da ilk kino roludur. Bir fraqmenti izləyək. Hay xala. Bu dünya belə gəlib, belə də gəlib, hə? Və bunun axırı nə oldu? Bax, biz döyüdük, yaşa çatdıq. Allaha çox şükür. Mal, dövlət, hamısı var. Amma, nəsə yenə bir şeyə ehtiyac görürüz. Xalan sana qalmadım, nə dedin? Dediyim aşkım söhbətdir, ay xala. Sözün doğrusu. O tərəf, bu tərəfimə baxıb görürəm ki, hər şeyim var. Amma, nəsə yenə bir şey çatmır. Çatmayan bir şey varsa, gedəni göndər bazardan alsın. Daha burada nəsə bir şey var. Yox, ay xala, sən mən deyəni başa düşmədim. Mən deyirəm ki, bu dünya belə gəlir, belə də getsə, bəs bunun axırı nə olsun? Axı bu ömürdən gedir. Qadan alım ayaq gəlir. Axı, mən bir türkə sayı arvadam, ərəb dilini nə bilirəm, xalan gözünə qurban. Bircə mənim ilə açıq danış ki, görüm nə istəyir. Yaz, mən bilirəm ağam neyiz, və görüm qoçam. Yaz olanda, bülbül bizdən neyiz. Ay, sağ ol. Xalım. Mən Flora xanımdan icazı versəydiniz, davam eləmək istəyirdim söhbətimizi. Öyüm əmniyyət. Flora xanım, bax, sizin o yaratdığınız Züleyxa obrazı kino tarixində çox gözəl bir, parlaq bir səhifə kimi qaldı. Amma bir məsələ var da, indi bəlkə bir çox tamaşaçılar onu bilmirlər. Əslində, sizi həmin kinoya balış üçün dəvət eləmişdilər. Bəli, bəli, balış. Amma Züleyxa qismət oldu. Necə ancaq olmuşdu? O mənim simam olmadı. Balış üçün dəvət eləmişdilər. Həsən Seyid Bəyli birinci dəfə mənə dedi. Muxtar Dadaşov çağırdı. Mən də gedə bilmirdim, istəmirdim çəkilməyə. Qorxurdum ümumiyyətlə o çəkilişlərdən. Çəkdi və sonra çox məyus oldu ki, qoymadı oxumağa. Mən düşünürdüm, nəsə oxuya bilərəm. Ancaq o mənim sənətdə simam olmadı Züleyxa. Mənim simam, mənim heykəlim oldu Nigula. Mən ona Nigula evladım qədər istədiyim bir insan. 5 il material yığdı, mənə əsli heykəl qoydu. Nigar xanım buradadır, təşəkkür edirik o işinizə görə, sizin çox böyük bir işdir. Sizlə söhbətimiz davam edəcək Nigar xanım, amma mən istəyirdim ki, biz Züleyxadan danışdıq axı, Flora xanım. Biz Züleyxan yaratdığınız o obrazı bir baxaq da, bir nəzər salaq, bir yada salaq bir də. Mehman. Xahiş edirəm anamdan incimə. Mən özüm də onun yersiz sözlərindən çox xəcalət çəkirəm. Züleyxa! Haydi! Bax belə. Züleyxa! Gedirsən, mənə bir şirin söz de. Yarəb, bəlayı eşq ilə qıl aşina mənə. Birdən bəlayı eşqdən etmə cüda məni. Az eyləmə inayətini əhl-i dərdidən.
Yani ki çok belalara kıl müftela beni. Tarihti, tarihte kaldı bu. Bəli. Əməli başlı tarixdir bu. Özü yaxşı da oynamışsan orada. Çox sağ ol. Çox gözəl. Sizin sözünüz bir varmış. Halda ki, Flora xanımdan söhbət getdi, gəl o tıxtıq xanımı da yada salaq da. Onun əslində kinoda və belə deyək, sənədli filmdə də, hətta cizgi filmlərində də belə Flora xanımın çox səsi var. Səsi həqiqətən. Var. Səsi var, nəinki təki obrazı yaradıb, eyni zamanda həni səsinlə də obrazları yaradıb. Biraz əvvəl siz söylədiniz ki, Nigar xanım böyük arxiv araşdırıb və sizin haqqınızda sənədli bir film çəkib. Film, heykəl qoyub. O filmdən gəlin fragmenti izləyək və söhbətimizi davam edək. Altın multfilmlərdə mahnılarım eşidilir. 29 sənətli bədii filmlərdə səsim yaşadım. Bəzilərdə aktrisa kimi. Əl çək məndən. Heç inanmıram ki, sən buradasın. Sənə qurban ol. Sənə qurban. Ana, bilirsən nə var? Hə, yenə saat söhbəti. Elçi göndərər qıza. Ürəyi dönər buza. Yerler cihaz yada, toyun kalsın payızım. Gözlemesin, gözlemesin neylesin, oh, gözlemesin, gözlemesin neylesin. Unut beni payızda, baharda unut dedi. Könlünden uzak eyle, derdi, gemi, kederi. Geçen günler anma, həsrət koduna yanma, yaxşı, yaxşı, yaxşı unutdum aslında. Düşürsən yadına. Yağda yağışlar. Bağışla. Bağışla. Bağışla gözlere gel. Bağışla. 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 Yüreğim yol çekir bir göze dönüp, yollarda ters kimi uzanıp gülüp, yuxumdan her gece ilxalar geçir. Bilmirəm nə olur, haradan bilim. Belə getsə sınar quşların səsi, dənizində səsi günbəgün batar. Yuban əzizim, gəl qırtar məni, arxadan dərd çapar, qorxuram çatar. Halıma yaman gələk, səsin düşəndə yada. Ötən günləri qorub, yaxşı bax, vermə bada. Ayrılıq bir dənizmiş, sən uzaq yaşala. Ayrılıq bir dənizmiş, sən uzaq yaşala. Güzel sözleriydi. Ötən günləri qoru. Həmin günləri siz də qorudunuz. Həm də filmdə biz çox gözəl onu istifadə elədiyinizi gördük. Filmin rejissoru Nigar Məcidova və musiqi tərtibatçısı Kamran İsmailov bugün bizimlədilər. Elə istərdim film haqqında bir qısa bir fikrinizi söyləyərdiniz. Biz istəyirdik ki, doğrudan filmə baxanda bütün nəyi ki, Flor xanım danışır, onu göstərək. Yəni, təsvir baxımından zəngin olsun. Özdə arxivi elə şəkillər var idi, elə bir vokal məktəbin rəhbərləri, birinci müəllimləri var idi ki, onlardan ümumiyyətlə heç vaxt nə televiziyaya göstərib, nə. Amma Flora xanımı dərs deyiblər bu insanlar və vokal məktəbini, yəni Azərbaycanda yaradıblar. O şəkilləri inanın ki, axtaranacan, yaqın ki, bir iki ay keçib dayandırmışıq işlərimizi. Axtarıb tapmışıq, onu da əlavə eləmişik. Çünki bilirsiniz, bu da tarixdir. Əlbəttə ki, insanların... göstərdiyiniz hamısı tarixdir həqiqətən. Musiqi tarixidir, kino tarixidir və yaqın ki, tamaşaçılar tərəfindən də çox böyük maraq olub. Yəni, izləyici çoxdur. Baxan çoxdur. Mən YouTube-da da paylaşdım. YouTube-da da izləyici çoxdur.
Yani ne deyim? O bu hem Flora Hanım'ın sənətinə olan büyük hem merak hem sevgidir. Cəmaət çok gözləyirdi, filmi çok gözləyirdi. Ben de çalışıram hele paylaşım. Facebook'da, Instagram'da, YouTube'da yani izlesinler. Teşekkür ederim. Bir daha alkışlayıram sizi. Çok sağ olun. Güzel bir iş görmüşsünüz. Digər xanım dedi ki, vokal ustaları deyəndə vokal sənətinin çok güzel nümayəndəsisiniz. Yani Flora xanım ve bizim verilişdə iştirak edib de səsinizi eşitməmək bu bizim için qəbahət olardı yəqin ki. Ona göre istəyirik indi sizi. Sizin musiqiyə və sizin səsinizə verək. Çok sağ olun. Saçımda təzə qıraq təzədən yaşamaq istəyirəm gənçliyimi təzədən həyat necə gözəldir həyat necə şirindir Kanatlı fikirler, ey kanatlı hayaller, elemenin sabaha, neçe neçe sözüm var. Ey kanatlı fikirler, ey kanatlı hayaller, elemenin sabaha. Sözüm var Hayat necə gözəldir Hayat necə şirindir Ömür mənim deyil ki Ömür diləklərimdir Ömür mənim deyil ki Yüreğimden keçeni Duya bilər kim məni Yaşadıkça çoxalır Yaşamamış kim məni Hayat necə gözəldir Hayat necə şirindir Ömür mənim deyil ki Ömür diləklərim
Bizim diğer qonaqlarımız da var. Onların da kinoda yaratdıqları çox maraqlı obrazlar da var. İstərdim indi İlqar müəllimdən elə söhbət. Bəli, Azərbaycan drongosu. Ben elə məhz onunla bağlı elə İlqar müəllimə müraciət eləmək istəyirdim ki, İlqar müəllim, siz bu filmə çəkiləndə Xeyirlə Şərin rəqsi. Drongonu canlandırmışsınız orada. Ən məşhur qəhrəmanlardan biridir. Azərbaycan drongosu. Siz ümumiyyətlə o sizə təklif olunanda birinci təklif necə olundu? O özü çox maraqlıdır. Çox maraqlı. İkincisi də ki, siz o dronqanı sizə təklif eləyəndə, artıq dronqanı öz gözünüz önünüzdə təsəvvür eləmişdinizmi? Ümumiyyətlə, hekayələrindən yaqın ki, xəbəriniz var idi. Necə təsəvvür eləyirdiniz və necə oldu bu sizin üçün? Sürpriz mi oldu? Flora xanım dedi ki, çəkilmək istəmirdim filmə. Çünki mən də çəkilmək istəmirdim. Çox səmimi. Mən çünki professional aktyor deyiləm. Dronqanı tanıyırdım, təbii ki, amma düşünürdüm ki, birdən öhdəsindən gələ bilmərəm, o mənim öz sənətimə biraz mənfi təsir eləyə bilər. Rejissor Yavər Rzaev, o təhkid elədi. Məhz sizi görürdü o obrazda? Məhz məni gördü, orada artistik aktyorlar da vardı, orada deyirlər janrı nə ola bilər. Amma sonra İndi mən çox şadam ki, mən nə yaxşı çəkildim. Çingiz müəllim özü, məsələn, çox dronqalar olub, ümumiyyətlə sizə öz fikrini necə söyləyib? Quba Kapriçosudur, səhv eləmirəmsə, o əsəri əsasında çəkilmiş bir filmdir. O necə, yəni belə çıxır ki, o bəyənib. Özü bəyənmişdi, primeriyada da özü səhnədə də dedi, sonra efirdə də demişdi ki, ən bəyəndiyimiz dronqa İlqar Muradovdur. Mən də əslində bunu bir növ şərəf də gətirir. Tanınmış belə dünya miqyaslı obrazı yaratmaq həm də amma bir növ həyatı oxşarlıqlar var dronqa ilə belə bir növ düzdür mən cilciksiv deyiləm yəni amma həyat tərzimə bənzər əslində Yavər Zahir mən həyatda şləpa geyinirəm mən əsa kolleksiyam var əsa gəzdirirəm hərdən Avropiyada gedəndə o Mənə çox böyük, həm dəstəkdir gəzmək üçün, həm də elə bir sevdiyim aksesuarlardandır, yəni kişilər aid olan. Rejissor Yavər Rzaev görmüşdü məni belə bu geyimdə, tez-tez görmüşdü. Niyəsə o düşünürdü ki, dronqa mən oynaya bilərəm və elə alındı ki, düzdə onun böyük dəstəyi nəticəsində filmi mən oynadım, yəni dronqa. İlqar müəllim, söhbətimiz davam edəcək. Gəlin, hələ həmin filmdən bir fragmenti izləyək və sonra davam edək. Buyurun. Allah rəhmət eləsin. Allah ölənlərinizə rəhmət eləsin. Ekspertiza keçirilib, ölümün səbəbi bilinir. Yox, kişi öz əcəli ilə ölüb. Ailəmizin həkimi Milman bunu təsdiq elədi. Buyurun. Gəlin. Geçin bura. Əla nüsxədir. Əslidir. Çom əmi, bunu soç bir aksiyondan alıb, Yox, sürət olar. Onun əsli Dresden qaleriyasındadır. İtmiş dirham haqqında rəvayət. Dominik Feti. O kino mənim həyatımda böyük bir dəyişiklik yaratdı nə mənada ki, yəni sənətlə bağlı.
aktörlerin profesyonel Rasim Balayev görüşkün çok büyük ekser aktörlerin hamısı beğenmişti ki sen çok güzel oynamışsın. Çok. Aslında ben hiç oynamamışım. Belki de öyle ya vermelim ne deyirdi onu eleyirdim de. Ama hayat tarzına yakın olduğu için orada ne komik roldu ya bir başka bir rol olsa ben onun tabii ki ötesinden gelebilmeyeceydim. Ama ne yaxşı ki çekildim. İlgar Məlim, çekilişte deyirsiniz ki aktörler sizi beğendiler. Yani daha sonra film bitenden sonra aktörler, peşekar aktörler görüp beğenmiştiler. Ama çekiliş meydançasında hansısa bir tövsiyeler peşekar aktörler tarafından olurdu mu? Yoksa müdaxilə eləyən yok idi? Yok. Yok idi. Tek Yaver Məlim. İdealarını on istediğini ben çalışırdım eleyebilirim. Ama o da razı kalmıştı. Ben düşünürüm. Hatta ideya var Çingiz Müəllimində'de. Olabilir başka romanlara da müraciət olunsun. Gelecekte yeri gelmişken, eğer teklif gelse yakin ki onu ancak değerlendirersin. Drongo'ya gelse, hə, başka rol ben aktör değilim. Düşünürüm ki alınmayacak. İcazı verin sizin de sesinizi bir dinleyek. Ve sahneye sizi davet edelim. Ve sözü yeni verin Mahnı'ya. Teşekkür ederim. Buyurun. O hoş bir duygulardan kalbimde ne kalır? Ömür ötüp gidince hasret kaldım sevince bildin hoşbeht günlerim seninle yaşanır. Sen hiç de gel düşünme sevdiğim o günlerden ayrı düşmüş hayal. Güzel bakışların, senin şirin arzuların değil yalnız benimle kal. Senin güzel bakışların, senin şirin arzuların değil yalnız benimle kal. Sen her sözümden inciyip küsen, ayrı düşen güzel gel üzme kalbimi. Senin eşkinle yaşadım inan, unutmadım bir an, sensiz ömrüm yalan. Şimdi dönüp baksam da yeniden, hiç duymadım senin sevgindeki sesi. Sen benim arzularımdan kesen bir ömrün nağmesi. Düşsem de bil ki bensiz kalsam da bir gün o sevgin yaşamaz. Seninle yaşadığım hasretli bir sevgi var. Bitmiş hayat sevinci seninle kaydar. Sen hiç de gel düşünme sevdiğim o günlerden ayrı düşmüş hayal. Güzel bakışların, senin şirin arzuların değil yalnız benimle kal. Senin güzel bakışların, senin şirin arzuların değil yalnız benimle kal. Sen her sözümden inciyip küsen, ayrı düşen güzel gel üzme kalbimi. Senin eşkinle yaşadım inan, unutmadım bir an, sensiz ömrüm yalan. Şimdi dönüp baksam da yeniden, hiç duymadım senin sevgindeki sesi. Sen benim arzularımdan kesen bir ömrün nağmesi. Thank you.
sözümle inciyip küsen, ayrı düşen güzel, gel üzme kalbimi. Senin eşinle yaşadım inan, unutmadım bir an, sensiz ömrüm yalan. İndi dönüp baksam da yeniden, hiç duymadım senin sevgindeki sesi. Sen benim arzularımla geçen bir ömrün nağmesi. Görüş yerində siz əziz tamaşaçılar davam edirik və söylədim kimi biz bugün müğənnilərin kino obrazları haqqında söhbət edirik. Aydın müəllim, biraz əvvəl hələ tarixə nəzər saldıqda siz söylədiniz ki, bu hələ başlanğıcdır. Bəli. Daha çox nümunələr var, daha kimlər var? Həqiqət Rızaeva, belə bir gözəl bir müğənnimiz vardı bizim. Bəli. Opera. Bəli. Sənətində. Bəli. Parlayan bir ulduzu idi. O iki filmde çekilip Azerbaycan'da. Biri Öge Yanadı. Biri Öge Yanadı. Biri de Latif. Özü de ikisi de dramatik roller diye. Birisi burada aktör oyunu el olmalıdır ki böyle möhkəm abi. İkisinde de el oynayıp o. Çok garibedir. Latif 1930'uncu ilde çekilip. Özü de hayatın o keşmekeşlerine bakın ki o rolla bu rolda ikisinde. Deməli, birinci rolda oynayıb o, deməli, Öge Yananı. 30-cu ildə Öge Yananı oldu bu. Uşağın başına oyun getirib. Amma ikinci filmdə nənəni oynayır, Öge Yananın başına oyun getirir. Öge Yanadan fragmentimiz var, elə onu izləyək. Gözəl. Mən elə bilirdim ki, mənim oğlum artıq böyüyüb, bundan sonra mənə kömək olacaq. Sen deme o tembelin biriymiş. Üstelik korkakmış da. Kıymetlerini atasından gizledir. Yok azizim, ben senin gibi korkakı tembeli ölçümle hiç yere aparabilmem. Bu ne harekettir? Taksirkar özünü iki alan sen. Yaxşı, bir... uşağın yüreğini üzme. Kıyamet korkmayıp ki. İki alanda ne olar? O direk kent Levetinin oğlu Semet iki indir ki bir sınıfta kalır. Hiç gözünü de bilemirler. Günü gündən də yenilənir. Yaxşısı budur, sən qarışma. Mən sənin xatirinə dəymək istəmirəm. Ancaq uşağı sən körləmsən, onu ərköyün qorxaq təmbəl böyütmüsən. Sən mənim üstümə heç çığırma. Sən öz oğlunu qaydına qal. Onu yad qızının ayağına vermə. Sən də, ay Dilara xanım, ürəyin necə qıydı, dilin necə gəldi? Mən bunu ondan gizlədə bilməzdim. Buna mənim ixtiyarım yoxdur. Əlbəttə, öz doğma balan olsaydı, belə eləməzdin. Aydın əlim, opera müğənnisi və çox belə gözəl bir dramatik obraz yaradı. Bəli. İcazə verin, mən də bir bizim opera müğənnimizin gözəl yaratdığı obraz haqqında xatırlayım, onu da yada salım da. Mən ki gözəl deyildim. Mən ki gözəl deyildim filmində bizim gözəl opera müğənnimiz Xuraman xanım Qasımova. Fidan və Xuraman. Bəli, Xuraman xanım həmin filmdə Şahmar Ələkbərovla birlikdə çox gözəl bir duet yaradıbdır. Xuraman xanım çəkildiyi film 1969-cu ildə səhv eləmirəmsə, Kiyev Beynəlxalq Kino Festivalında, 68-ci ildə, bəli, Beynəlxalq Kino Festivalda hətta ən yaxşı qadın rolunu canlandıran aktrisa kimi ona bir mükafat da verilmişdi. Gəlin həmin filmdən bir fragmenti izləyək. Mən ki gözəl deyildim filmini. Salam, xanım qızlar. Gözəl qız, biraz su verməzsən içə. Niyə belə utanırsan axı, hə? Bir söz demədim ki. Sizdə məyər qonağa su verməz də. Bəs nəyindən içəcəksiniz? Əlimdən. Tök bura görüm. Əllərinizi yuyun. Ha, balacalara nümunə göstərmək üçün yuvaq da. Bura niyə gəlmisiniz? Axtarırıq. Nə axtarırsınız?
Anama gəlin axtarıq. Aydın abi, belə nümunələrimiz çoxdur. Kuramanın birinci filmi Lifçi Qız diye. Bəli, bəli, Lifçi Qız da. Ama mən nəyə görə bu filmi biz xatırladıq? Çünki bu film həm də bir peşəkar olmayan aktrisanın yüksək bir belə deyək, mükafat aldığını göstərən bir filmdir. Ona görə nümunə olaraq bu fragmenti biz təqdim etdik. Davam edirik hələ. Yenə sizə müraciət edəcəm, ama Nərmin xanıma müraciət eləmək istəyirdim ki, gənc müğənnilərdən, indi səhnədə çox aktiv bir fəaliyyətdə olan müğənnilərimizdən bəlkə yeganədir ki, o filmdə bir aktrisa olaraq bir obraz canlandırıb və heç də bir tamaşaçı olaraq deyirik, heç də pis alınmayıb. Nərmin xanım necə oldu? Bax, bu təklif necə gəldi? Və birdən-birə səhnədən necə oldu ki, siz kinoya üst tutdunuz? Bir səhnədən digər səhnəyə belə deyək, keçid aldım, amma həyat özü bir səhnədir. Ona görə də o səhnələri dəyişmək imkanı yaradır həyat bizə. Ona da deyim ki, həyatımdan mən hüquqdan əslində keçdim ifaya, ifadan da biraz cüzi olaraq aktorluğa. Sadəcə məni izləyən insanlar, fəaliyyətimə və şəxsiyyətimə bələd olan insanlar hesab etdilər ki, onlar film çəkəndə dedilər ki, Nərmin, bu rol sənin üçündür. Biz yalnız səni bu rolda görürük. Öncədən yazılandı, belə bəlli idi ki, bu sən olacaqsan. Əsəri əvvəldən oxumuşdunuz yoxsa? Yox, sonradan tanış oldum. Və mən açığı şok yaşadım ki, necə siz məni, yəni mən heç xəbərim yoxdur, artıq siz mənim üçün bir rol düşünmüsünüz. Yox, dedi, 100% sənsən. Sənin xasiyyətindir, sənə çox rahat olacaq. Yəni mən tanıyan insanlar bunu bu cür. Dildar müəllim, siz dediyiniz ki, bu oldu sanki doğrudan da yaxın obraz olduğuna görə. Bəlkə biz səhnədə olduğumuz üçün insanlar izləyə bilir xasiyyətimizə, haradasa davranışla bələd olduqları üçün bir anda artıq film təklifi gəldikdə təsəvvür edə bilərlər ki, bu insanda bu yaxşı alınar. Ona görə də belə bir təklif gəldi. Dedim, sınayım özümü, amma çox narahat idim. Mənə elə gəldi ki, öhdəsindən gələ bilməyəcəm. Qəti, mən özümə inanlı deyildim bu barədə. Özümü heç vaxt aktrisa kimi görməmişəm. Yəni, bilməmişəm ki, məndə bu bacarıq var ya yox. Amma mən öz yaxınlarımla bunu bölüşəndə ki, belə bir təklif dedilər, sən narahat olma, sən deyir, artistsan zaten, artistsan. Bu səndə alınacaq dedilər. Və deyilənə görə də alındı, yəni, bilmirəm, özümə bir şey deyə bilmərəm, amma yəni... Mən qeyd edəyim ki, tamaşaçılarımız üçün Mircəlal Paşayevin Nazik Mətləb əsəri əsasında çəkilmiş filmdir, hələ eyni adlı filmdir, Nazik Mətləb. Bu yaxınlarda Azərbaycan televiziyasında hətta nümayişi olub və həqiqətən də doğrudan çox maraqlı bir obrazdır. Ağca obrazı. Ağca obrazı və doğrudan da çox məharətlə ifa eləmişsiniz. Gəlin bir fragmentə baxaq. Sabah axırıncı dərsimizdir müəllimdə. Pis olursan? Yox, adım öyrəşir. Sevirsən də? Yox. Boynu al. Mimi. Bu niyə qırıldı? Qırıldı da, ərə gedirdi nə? Eyb yox. İndi hər şey düzəldərik. Sən falı nə bilirdin ki? Biraz dözümlü ol. Asan iş deyil. Bir də ki, sabah ged özü ilə danış. De ona. Dəlisə, nə deyim? Məsəl üçün mənə dedikləri vidi. Gözəl, nə demişəm? Yaxşı. Onda mənə demədikləri vidi. Nəsidir? Ay qız, gedirsən, bu ilərə gedirsən, valla. Bilirsən, siz çox uzatmayın. Sən ged, Azər bəyimizə de ki, falımda da toy çıxdı. Mənim xanım, heç dubldan alınırdı, bir problem olmurdu yəqin ki də, yoxsa... Baxır, hansı səhnə, bəzi səhnələrdə. Ən çətin səhnə deyək, hansı oldu və niyə çətin oldu? Deməzdim ki, çətin səhnələr olub.
Amma məsəl üçün bu emosional onu doğru məsəl üçün bu filmdə elədi ki müxtəlif yaşlarda bizi göstərirlər. Burada daha gənc yaşda, yəni bunların da ailə qururlar, sonra bizi yaşlaşdırırlar, yəni qrim vasitəsilə və daha yaşlı olduğumuz halda artıq həyat yükü var. Belimizdə belə deyək, çiynimizdə biz onu hiss edirik həyat yükünü və həyat biraz çətin gedir orada. Və mən həmin o anda onun yenə də rəfiqəsi olaraq qalıram. Gülzar Qurbanova canlandırıb bu baş rolu. Və mən onun rəfiqəsi olaraq yanında qalıram və bir səhnə var ki, o işdən çox yorğun qayıdır. Mən isə evdə artıq nə bilim, borç bişirmişəm, evə yırğış eləmirəm. Yəni ona kömək oluram, ona biraz dəstək olmağa çalışıram. Bu səhnə mənim üçün həm uğurlu alındı, həm də çətin oldu. Çünki çox emosional bir səhnə idi ki, bir yaxın bir adama ürək-dirək də verməlisən, biraz da rahatlamalısan onu, eyni vaxtda da o yorğunluğu da hər ikimiz hiss eləyirik. Belə bir rol olur, o bir hissə oldu, o çox yadında qaldı, çox xoşuma gələn bir hissə idi. Çəkiliş meydançasında deyək ki, peşəkar aktyor və aktrisalar tərəfindən bir düzəlişlər, hansısa bir tövsiyələr, bir məsləhətlər olurdu. Gözər xanım hamımıza kömək edirdi açığı, o tövsiyələr edirdi, o kömək edirdi. Çox iştirakçı idi, çox sağ olsun, yəni bizi yönəldirdi elə deyək. Rejissorun da iştirakı oldu, yəni doğrudan da, yəni bütün heyət hamı çalışırdı ki, film uğurlu alınsın deyə, hər kəs bir-birinə deyək ki, kömək oldu, bəli, dəstək oldu və nəticəni görmürdük, məndən tez digər aktorlar, yəni gördülər filmi elə alındı və həmin gün, deməli, baxdılar, qapalı bir baxış keçirdilər, həmin gecə mənə bir-bir yığırlar, bir-bir yığırlar ki, sən necə təbiyisən orada, sən necə təbiyisən, yəni onlardan, bütün peşəkar artistlardan, aktorlardan çox gözəl sözlər eşitdim. Ən ruhlandırıcı da məqam odur. Sizdə nə iləsə assosiasiya olunan bir hadisələr olurdumu ki, hansısa obraz bir alınmayanda nəsə bir xatırlayasız yoxsa? O ifadə də çox işləyir mənim üçün. Nəyəsə düşünürəm, öz ağrımızı, öz kədərimizi, öz həyat təcrübəmizi özümüzdən keçiririk. Tam mövzu, tam mahnı deyək ki, tam bizim haqqımızda olmasa da belə orta hisslər o qədər var ki, biz onları yada salıb, onları yaşayırıq ifa edərkən, mən ona istinad edirəm mütəmadi ifa edərkən o hisslərimə. Amma o ki, qaldı filmə, orada daha çox şıltaq obrazdaydım deyə. Sadəcə nəsə, özüm kimi davranırdım. Və ona görə də təbii alınmışdı. Və ona görə də təbii alınmışdı. Yeri gəlmişkən dediniz ki, səhnədə mən o obrazları yaşayıram. Bax, o obrazı yaşamağı indi sizi səhnəyə dəvət edirik. Buyurun, söz sizindir. Təşəkkür edirəm. Seedum bamba seedum bai Scabbardy papo sayda Ayrılık ovutmur inan Yalan sevgiler Kalbimde öten günlerin Ağrısı varsa Çaresiz yarayan merhem Zaman dediler Beni unutsan Sen belki hoşbaxt olarsan Sənin yoxluğunda təqvim günlərim çıxıb yadımdan Tənhalıqda gözümü qırpmadan açdığım sabahlar Dodaqlarımda doğmalaşan göz yaşı dadımdan Saysız qazandım günahlar Sənin yoxluğunda təqvim günlərim çıxıb yadımdan Kazandım günahlar Yoxluğunda təqvim günlərim çıxıb yadımdan
yaşın tadına. Sayısız kazandın günahlar. Sen kadar ben kendelersen, her külayda sen, her yağışta sen, her nefeste sen, gözledim en az bende sen kadar ben kendelersen. Senin yokluğundan tek bim günlerim çıkıp yanımdan, tenhalıkta gözümü kırpmadan açtığım sabahlar, dudaklarımda doğman aşan gözyaşı tadına. Sayısız kazandın günahlar. Orhan, o Qanun naminə filmində bir tamaşaçı olaraq orada əslində bütün film başdan ayağa o qədər həyəcanlı, dinamika, bir emosiyaların, fərqli emosiyaların yaşanması var ki, amma bir dənə kadr var. Onu bir tamaşaçı olaraq həmin kadra hər dəfə baxanda biz o eyni vahiməni yaşayırıq. O güzgü qırılır, qırılmış güzgüdən qaloşun baxışı. Təsəvvürləyin ki, o kadrı hər bir tamaşaçı baxanda, mən düşünürəm, yaqın 90% hər kəsi bir vahimə bürüyür. Çəkiliş meydançasında necə idi? O hissi siz ötürmüsünüz deyə onu yaşayırdınız. Yox, kızım, onu çəkəndə mən orada yox idim. O gün yox idim. Ancaq sonra ki, bizi yığdılar baxışa, qorxdum kızım. Mən o, Allah o dünyasını versin. Qorxdum o obrazdan, o güzgüdən. O obrazdakı qaloş. Bəli. Bu quraşdırma çəkilişdir, quraşdırma. Fərqli-fərqli çəkilib və sonra onu montaj eləyib birləşdirib. Amma nə gözəl siz o qorxu ifadəsini orada vermişsiniz. Nə yadınıza saldınız ki, siz o qorxunu göstərə bildiniz? Rıza Təhmasibin sifəti. Rıza, mən o çəkilişdə iki nəfərə vurulmuşdum. Bir Rıza bəy və Rıza Təhmasibə, bir də Mustafa Mərdanova. Onların Allah kübarlığına vurulmuşdum. Mən bu insanları kəşf elədim. Nə qədər qurban olum, nə qədər yüksək mədəniyyətli insanlar idi. Artıq mən o obrazı Zəbəydə görmürdüm. Mənim üçün o çox belə, kübar. Kübar, dərəcəsini bilən, insanlara qirmət verən, ayrı bir dünyaydı. Birdən-birə şişə qırılır o dəlicəsinə baxmaq. Onu qurbanın, onu qorxmasaydım onda şir rüya yemiş olardım. Mən qorxdum. Çəkilişdə yox idim deyə. Mənim üçün o epizod təzə idi. Çox qorxdum. Sonra yaxınlaşıb özünə baxıram. O obrazı onun üzündə görmək istəyirdim. O qədər mülayim insandı üzdən, o qədər mülayimdi. Gəlin o fragmenti izləyək, Flora xanım. Qızım mənəm, qorxma. Bizim müsibətdən xəbərin oldu. Hamı ondan danışır. Yazığı niyə öldürdü? Balış özü özünə asın. Yaxşı saatdir, çox qiymətli saatdir. Saatın bura nə dəxli var? Mən onu sənin üçün Məmmədxandan almışam. İndi o yetimin. Aparın, aparın, qaytarın. Bəxşiş şeyi geri götürməzlər, qızım. Necə yəni bəxşiş? Bir daş altda, bir daş üstdə. Flora xan, siz həmin filmdə
O kadar nəhəng aktyorlarla birlikdə bir naxışlıydım deyilin ki. Mən onu soruşmaq istedim. Yani çok genç bir kadın ve siz onu hissediniz ki etrafınızda belə nəhənglər var. Adil İskenderov, sonra Təhmasib, Allah belə nəhənglər o naxışım idi mənim. O kadar belə birlik var idi. Hamı çalışırdı mənə kömək eləmə. Bax onu soruşacaqdım ki, onlar sizə necə münasibət bəsləyirdilər? Yəni necə, məsələn, bir hər burada iştirak eləyən qonağımdan onu soruşuram ki, peşəkarlarla işləyirdiniz də. Onların deyək ki, hansısa bir məqamda doğduz olmadı, bunu belə elə bir münasibət eləmək. Mənim çəkindiyim Nəsibə xanım idi. Niyə? Çünki qadın... Təbii ki, ünsiyyətimiz var idi. Qorxurdum onu hirsləndirəm. Qorxurdum hansısa bir jest eləyəndə onun xoşuna gəlməsin. Elə bir nəhəng ilə oynamaq çox çətin idi. Mənim ancaq ona, onun qarşısında hesabatım var idi. O birisilər də kişi xeylağıdı. Nə olsaydı mənə keçərdilər. Ancaq ki, mən yuxuda sonra məni belə... Dartır, hirsli, mən də ağlayıram ki, hamısını siz elədiniz. Deyin ki, o siz elədiniz deyəndə də qorxurdum Nəsibə xanımla. Valla, elə gözlərinin ki, bu saat o qədər siz elə, mən də doğrudan da ağlayıram. Dedim, o qədər belə ona siz elədiniz, dedim, indi şirləliyər məni, valla neynəyərəm mən. O qədər o... Ancaq deyin, nə qədər səbir var idi, nə qədər, mən də çalışırdım dubl olmasın, mən çalışırdım rejissorun da həvsələdən çıxartmayam. Nələr çəkdim bir Allah bilir, Nəsibə xanım mənim burnumla həyatımı töhtürdü, qorxumla. Amma bir, olurdu mu ki bir iradını bildirirdi, yoxsa heç Nəsibə xanım yox, nə Allah o dünyasını versin, Nəcibə xanım Melikova, bax hamıdan danışırıq ondan, gözəl o qədər gözəl kadın idi, o qədər mülayim xəsiyyəti var idi, onun kimi kübar, onun kimi əl çatan idi insanlara, deyin ki, bir dəfə də mənim xətrimə dəydi mi? Mən düşünürəm ki, bir tamaşaçı olaraq, biz sizin o obrazınıza baxanda, elə fikirləşir ki, doğru düzgün oynadığınıza görə yəqin ki, yox, aydın mənim bir yerdən ona görə. Bizim bir müğənnimiz də filmlərin çoxunda, düzdür, səsi də olub, amma çoxunda bir aktör kimi çox gözəl ifa eləyibdir, Mirzə müəllimi. Mirzə müəllim tamam başqa bir şeydir. Bəli, o həqiqətən peşəkar bir aktör kimi çıxır çıxır. Onun, deməli, Mirzə müəllimin gəl bir dənə burada yada salan onun filmlərinin adlarını heç olmasa. Kölgələr sürünür 1958-ci ildə hələ orada. Telefonçı qız 62-ci il, Dəli Kür 69, Dərviş Parisi partladır, Bəyin oğurlanması, Qorxma mən səninləyəm, Qaraca qız, sən niyə susursan, Ramoy mənim qonşumdur, Olmasın boğulsun. Maşallah. Olmasın boğulsun da özü oynamalıydı Meşnivadi. Özü də təsdiq olunmuşdu. Amma sonra kitablarından orada bir smetərdi. Seyidzadə onu təsdiq eləmişdi. Amma Əlisətlər Atakiyev hələ axtarırdı, operator. Operator, o da böyük sənətkardı. O axtarırdı, onu gedib o Gənc Tamaşaçılar Teatrından tapmışdı. Hambalı da, Əli Ağayevi də, ikisini də. Getirib gələndən sonra fonogramadan istifadə olundu Mirzə Babayev. Səs Mirzə Babayev. Ölənə qədər qeyddi ki, mən daha yaxşı oynayardım. Həmişə deyirdi onu. Aydın müəllim, gəlin elə həqiqətən onun gözəl ifalarının bir fragmenti izləyək. Bir Mirzə müəllimi yada salaq, sonra söhbətimizi davam edək. Yandı. Yav Marihau, yav Sarihau, yav Marihau. Küf. Baba derviş ne deyir? Küf. Məzhər oxuyur ki, işimiz avand olsun. Divlər, ifritələr xəbərdar olsunlar ki, baba derviş nə fikirdədir? Xovvə! Qaldırın farkı, vurun yerə konferansı! Yav Marihau! Yav Sarihau! Yav Marihau! Yav Marihau! Yav Sarihau! Vay dədə! Ayaqma! Bu qədər də barıt qoyma olar! Ay, sənəm! Sənəm! Hanəsən! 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 Hanəsən!
Ve isterdim sonda bizim bir ənənəmiz var. Herkese aynı sual verilir ve bir cümlelik cevap istəyirik. Zähmet olmasa bu kadar aktörleri, aktör da yok, müğənnilere ama aktör kimi obrazı ifa elədiklerini hatırladık, yada saldık. Bunların içinde seçip en beğendiğiniz birinin adını herkese aittir. Çekebilirsiniz mi? Dünyada en meşhur, Azerbaycan'ı meşhur eleyen, hem özü meşhur olan, hem de filmi arşınmalanan Rəşid Beybutov. Teşekkür ederim. Zirve. Mən sadece Firəngiz Rəhimbəyovanı demək istəyirdim. Yani onu demək istedim. Çünkü onun o kadar cazibədar bir kadın rolunu elə təqdim etməyi, bilmem, baxanda, yani mən zövq alıram onu baxanda. Allah ona rəhmət edəsin. Samsı sənətkarlardı və yadda qalan filmlerdi. Mən demək olar ki, o mənim kollegalarımın belə kinoda, filmdə iştiraklarını mənə çox sevindir. Hər birini bəyənirəm. Sağ olsunlar. Florə xanım. Bizim öz zövqümüz ola bilər. Tarixin öz sözü var. Bəli. Tarixə düşən bizim zövqümüzdən asılıdır. Dör. Elədir. Bugünlük görüşümüz isə, əziz tamaşaçılar, sizlə yekunlaşır. Gələn görüş yerində görüşmə ümidilə. Sağ olun. Baharına heyran çoxdur, heybətlər Çiçəyinə qurban çoxdur, heybətlər Gülzarına heyran çoxdur, göyçəyinə qurban çoxdur, heybətlər Doğma əziz kucağına qurbana Şölələrin ocağına qurbana Min nimətdə süfrət açan ellərə Bu müqəddəs torpağına qurbana Yer üzündə yolum düşsə hələ Eller bilsin səndən yoxdur Eller bilsin senden yoktur evatta Kocaların kocasısan ey vatan Kartal qanar zirvelerin qarşına Gül çiçəklər əkəsizsən Ucaların ucasızsan ey vətən Ey vətən Könül açan bu yazına qurban Həm sözünə həm sazına qurban Şöhrətini bayraq kimi daşıyan Hər oğluna, hər qızına Qurbanım Yer üzündə Yolum düşsə hələ Eller bilsin səndən yoxdur ey vatan Yer üzündə Yolum düşsə hələ Eller bilsin səndən yoxdur ey vatan Doğma siz kucağına qurbanım Şölələnən ocağına
sen süfrə açan əllərə bu müqəddəs torpağına qurbana yer üzündə yolun düşsə hayana əllər bilsin sənə yoxdur Eller bilsin sana yokluğun evlatı. Bravo! Teşekkür ederim. Bravo.